Salam, hər vaxtınız xeyir olsun. 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 135-i açırsınız. Bu səhifədə iki ifadənin kubları fərqinin vuruqlara ayrılması mövzusunu keçəcəyik. Baxın, necə ki biz bundan əvvəlki mövzumuzda iki ifadənin kubları cəminin nəyə bərabər olduğunu, iki ifadənin cəminin kubu düsturundan istifadə etməklə almadıq bunun nəyə bərabər olduğunu. Eyni qaydayla burada da iki ifadənin kubları fərqinin nəyə bərabər olduğunu iki ifadənin fərqinin kubu düsturundan alacaq. Görək bu ifadə nəyə bərabərdir? Biz açıq bir fərqinin kubunun nəyə bərabər olduğunu bilirik. Nəyə bərabərdir? Birincinin kubu çıxaq, 3 vuraq birincinin kvadratı vur ikinci. Üstə gələk, 3 vuraq birinci vuraq ikincinin kvadratı çıxaq ikincinin kubu. Düzdür? İndi nə edəcək? Gəlin bərabərliyin sağ və sol tərəflərinin yerini dəyişdirək. Yazaq, A-nın kubu, çıx, 3, A kvadratı B, üstə gəl, 3, A vur B kvadratı, çıx, B-nin kubu. Bərabərdir, sol tərəfi də sağda yazacağım. A çıx, B fərqinin kubu. İndi gəlin buradan nə edək? A-nın kubu və mənfi B-nin kubunu qruplaşdıraq. A-nın kubu və mənfi B-nin kubu. Bunları qruplaşdırdım. İndi bu ikisindən ortaq vuruqları mötərizə xaricinə çıxardaq. Gəlin, mənfi 3-ü çıxardaq mötərizə xaricinə. Sonra A-nı çıxardaq, bir də B-ni çıxardaq mötərizə xaricinə. Baxın, mənfi 3-ü çıxartmışam, düzdür. A-dan 2 dənədir. Birini çıxartmışam, biri qalıb. B-dən 1 dənədir, onu da çıxartmışam. Bu həddin müsbət olması üçün mən nə yazmalıyam burada? Mənfi yazmalıyam ki, mənfini mənfiyə vuranda etsin müsbət. 3-ü çıxartmışam, A-nı çıxartmışam, B-dən 2 dənədir. Birini çıxartmışam, biri qalıb. Bərabərdir A çıx B fərqinin kubu. İndi nə edirik? Baxın. A-nın kubu çıx, B-nin kubu. Bu ifadə qalır bərabərliyin solunda. Bu həddi isə bir dəfəlik keçirdəcəyik bərabərliyin sağına. Bərabərliyin sağında olan ifadə nədir? A çıx, B-nin kubu, düzdür. Bu ifadədə, yəni bu həddəki mənfi işarəyə malikdir. Qarşıya keçdikdə olacaq nə? Müsbət. 3AB vuraq A çıxaq B. İndi baxın, A-nın kubu çıxaq, B-nin kubu bərabərdir. Görürsünüz, burada da A çıx B var, burada da A çıx B var. Burada bir dənədir, burada üç dənədir. Ortaq olanların sayına qədər olacaq? Ən az sayda olan, yəni bir dənə. Onda bir dənə A çıx B-ni çıxardıram mötərizə xaricinə. Mötərizə daxilində nə qalır? A çıx B-dən 3 dənə idi. Birini çıxartdım, ikisi qaldı. Düzdür. Sonra üstə gələk. 3, A, B. Amma A çıx B-ni çıxartmışam deyə daha yazmıram. İndi sadələşdirək biraz da. A-nın kubu çıx B-nin kubu bərabərdir. A çıx B vuraq. A çıx B-ni kvadrata yüksəldəcəm. A-nın kvadratı çıx 2 A B üstə gəl B-nin kvadratı üstə gəl 3 A B. Deməli, A-nın kubu çıxaq B-nin kubu bərabərdir. A çıx B vuraq. A-nın kvadratı, baxın, mənfi 2AB və müsbət 3AB oxşar hədlərdir. Mənfi 2 ilə 3-ün cəmi nə edəcək? 1. 1-i AB-yə vursam, elə müsbət AB edəcək. Üstə gələk, B-nin kvadratı. Baxın, düsturumuzu aldıq. Deməli, iki ifadənin fərqinin kubu bərabərdir. Onların fərqi vuraq cəminin natamam kvadratı. Bu nədir? A ilə B-nin cəminin natamam kvadratı. Tam kvadrat olsaydı, burada 2 olardı. Amma tam deyil, natamamdır. Onda biz bilirdik də, onsuz da.
A kubu ile B kubunun cəmi nəyə bərabərdir? A ilə B-nin cəmi vuraq onların fərqinin natamam kvadratı. Düzdür. Elə bil ki, baxın. Düzdür. Düstur yadımızdan çıxdıqda, düstur özümüz, necə ki, indi düsturu özümüz almadıq, əvvəlki düsturdan istifadə edərək, iki ifadənin fərqinin kubu düsturundan istifadə edərək, yadımızdan çıxanda yenə bu düsturdan istifadə edərək, onsuz da düsturu ala biləcəyik. Amma ki, belə yadımızda necə saxlayırıq? Onsuz da ki, A çıx B-nin, yəni A kubu çıx B-nin kubundadır. A üstə, A kubu üstə B-nin kubundadır. 2 dənə mötərizə var, düzdür. Biri 2 hədli, biri 3 hədli. Burada da biri 2 hədli, biri 3 hədli. Baxın, fərq olanda 2 hədlilər fərq olur. Cəm olanda 2 hədlilər cəm olur. Aydındır ki, əgər 2 hədlilərin cəmdirsə burada, burada da fərqinin natamam kvadratıdır. Fərqdirsə, burada da cəminin natamam kvadratıdır. Elə bir əksinə də fərqi vuraq cəminin natamam kvadratı, cəmi vuraq fərqinin natamam kvadratı. Əsas bu mötərizələri yadımızda saxladıqsa, bu birsiləri rahat yadımızda saxlayacaq. Çünki əksi A çıx B isə digər mötərizə A üstə B-nin natamam kvadratı olur. A üstə B isə digər mötərizə A çıx B-nin natamam kvadratı olur. Birinci mötərizələrdə, yəni iki hədlilərdə necə yadımızda saxlayırıq? Buna uyğun olaraq fərqdir isə iki hədlilərin fərqi, cəmdir isə iki hədlilərin cəmi. Amma ki, düstur yadımızdan çıxanda, yəni almağı bilirik də, hardan gəldi bu düstur. Belə, düsturumuz budur, sadəcə budur. İki ifadənin kubları fərqi onların. Fərqi vuraq cəminin natamam kvadratına bərabərdir. Belə. İndi burada fəaliyyət bölməsində də bu düsturu necə almağımızı bir-bir izah edib. Yəni, bizə yönləndirir ki, bu cür edin, düsturu alacaq. Düsturu onsuz da göstərdim sizə əvvəldə, amma oradakılar da gəlin, oxuyub oradakılar da edək, görək orada nə deyir. Deməli, yazır ki, fəaliyyət bölməsində, birincisində, yazır ki, A-nın kubu çıx 3A kvadratı B, üstə 3A vur B kvadratı çıx B kubu bərabərdir A çıx B kubu eyniliyində seçilmiş hədlərin, bir hədlilərin daha doğrusu, ortaq vuruğunu mötərizə xaricinə çıxarın və alınmış ifadəni bərabərliyin sağ tərəfinə keçirin. Baxın, biz də bayaqları belə etdik. Seçilmiş bir hədlilər hansılarda qırmızı ilə göstərilib. Bayaqları göstərdim bu ikisindən. Deməli, çıxartdıq ortaq vuruğu mötərizə xaricinə. Çıxartdıqdan sonra da keçirtdik bərabərliyin digər tərəfinə düzdü. Görüm, geri qaytara biləcəmsə, hə, qaytardım. Baxın, nə etdik? Bu ikisindən ortaq vuruğu çıxartdıq, çıxardıqdan sonra keçirtdik qarşı tərəfə. Burada da onu deyir, qarşı tərəfə keçirtdikdən sonra bu ifadəni almadıq. Baxın, aldıq da. Sonra ikincisində deyir ki, eyniliyin sağ tərəfində A çıx B vuruğunu mötərizə xaricində çıxarın. Hansı ifadəni aldınız? Baxın, sağ tərəfdən A çıx B-ni mötərizə xaricində çıxardığında bunu almışdıq, düzdür. Baxın, eyni ifadədir. Sonra da deyir ki, ikinci mötərizəni sadələşdirin. A çıx B kubu, yəni A kubu çıx B kubu ifadəsi hansı vuruqlara ayrıldı? Və gördüyümüz kimi iki dənə bu vuruğa ayrıldı. Yəni, fəaliyyət bölməsində bizim bayaqdan etdiklərimizi 3 addımda izah etdi. Və burada qayda olaraq da dedi ki, iki ifadənin kublar fərqi düsturu, iki ifadənin kublarının fərqi bu hədlərin fərqi ilə onların cəminin natamam kvadratının hasilinə bərabərdir. Baxın, yadımızda saxlayırıq. İki ifadənin kubları cəmi, onların cəmi ilə fərqinin natamam kvadratının hasilinə bərabərdir. Amma iki ifadənin kubları fərqi isə onların fərqi ilə, yəni həmin hədlərin fərqi ilə cəminin natamam kvadratının hasilinə bərabərdir. Yaxşı, onsuz da düsturlar həmişə çoxlu tapşırıq işlədikcə yadda qalır. Amma həmişə düsturların hardan gəldiyini bilmək lazımdır ki, çünki, məsələn, bu dərsimizdə çoxlu tapşırıq işlədik, düzdür. Bundan sonra dərsimizdə başqa mövzular işlədik və artıq əgər geri qayıdıb təkrar etmiriksə,
Düstur yaddan çıxır. Ona görə düsturun hardan gəldiyini bilmək lazımdır ki, yaddan çıxanda ya da salasan ki, hə bu düstur filan filan yerdən gəlmişdi, tez tələsik həmin o addımları yerinə yetirərək düsturu çıxardıb, artıq yazırsan və düsturdan istifadə edirsən. Belə, indi nümunəyə baxaq. Birincisində nə deyir? Nümunənin birincisində 0 tam 1/125 vur A kubu çıx 64 vur B kubu ifadəsini vuruqlara ayırın deyir. Deməli 0 tam 1/125 vur A kubu çıx 64 vuraq B-nin kubu bərabərdir. Baxın. 2 ifadənin kubları fərqi. Çünki 0 tam 1/125 0 tam 10.5'in kubudur. A kubudakı ilə A'nın kubudur. Yəni bu ifadə 0 tam 10.5 A'nın kubudur. Çıxaq. 64 4'ün B kubudakı B'nin kubudur. Onda 64 vuraq B kubu 4 B'nin kubudur. İki ifadənin kublar fərqi nəyə bərabərdir? Həmin hədlərin fərqi, yəni 0 tam 10.5 A ilə 4 B'nin fərqi vuraq. Onların cəminin natamam kvadratı. Natamam kvadratı dedikdə, yəni birincinin kvadratı, cəminin natamam kvadratı ona görə üstə gələk. Birinci ilə ikincinin sadəcə hasili, iki misli olmur. İki misli olanda tam kvadrat olur, amma iki misli olmayanda natamam kvadrat olur. Üstə gələk ikincinin kvadratı, 4B-nin kvadratı bərabərdir. İndi bunu sadələşdirək. 0 tam 10.5 A çıx 4 B. Vuraq 0 tam 10.5 A'nın kvadratı. 0 tam 10.5'in kvadratı 0 tam 125. Vuraq A'nın kvadratı. Üstə gələk. 0 tam 10.5'i 4'ə vurduqda. 2. 2 A B. Üstə gələk 4 B'nin kvadratı. 4'ün kvadratı 16. Vuraq B'nin kvadratı. Belə. Keçək indi növbəti ikinci nümunəyə. İkinci nümunədə də bunun əksidir. Yəni, bizə hasil verilib, biz onu çox hədli, biz elə bil ki, çox hədlini hasil şəklində, hasil şəklində yazdıq vuruqlara ayırmaqla. Buradakı hasil şəklində göstərilib, vuruqlara ayrılmış şəkildə göstərilib, biz onu çox hədliyə çevirməliyik. Baxın. Yazır ki, 2x çıxaq, 3y düzdür, vuraq, 4 vuraq x kvadrat üstə gələk, 6xy üstə gələk, 9 vuraq y kvadratı. Fikir verin, 4 vur x kvadratı, 2x'in kvadratıdır, düzdür, 9 vur y kvadratı, 3y'in kvadratıdır, 6xy də 2x ilə 3y'in hasilidir. Fikir verin, hasilin iki misli deyil, hasilidir. Deməli, bu ifadə, yəni bu vuruq, 2x ilə 3y'in cəminin natamam kvadratıdır. Burada isə onun fərqi yazılıb. Deməli, bu ifadə 2x ilə 3y'in fərqi vuraq, onların cəminin natamam kvadratıdır. Deməli, bu kublar fərqi düsturudur da, yəni kublar fərqi düsturuna əsasən. Deməli, bu 2x-ın kubu çıxaq 3y-in kubuna bərabərdir. Fikir verirsiniz, hamısını vurub açmadıq. Düsturu görən kimi hamısını vurub açmadıq. Hamısını vurub açsaq da bu nəticəyə gələcək. Amma niyə özümüzü yoraq ki, düsturu bildiyimiz yerdə bərabərdir? 2-nin kubu 8, vuraq x-ın kubu çıx, 3-ün kubu 27, vuraq y-in kubu. Belə. Keçə indi yazaq. Bircə dəqiqə. Hə, heç nə. Keçə indi yazaq çalışmaları. Buraları təmizləyim. Tapşırıqlara keçək. Gəlin birinci tapşırığı yazaq. Bu video dərsimizdə birinci və ikinci tapşırığı işləyəcəyik. Növbəti video dərsimizdə də tapşırıqlarımızı qaldığımız yerdən davam edəcəyik. Birinci tapşırığa gəlin baxaq. Çalışma nömrə 1.
Yazır ki, aşağıdakı verilmiş eyniliklərdə hansı səhvlərin olduğunu müəyyən edin. A variantına gəlin baxaq. Deməli, A üstə gələk 2B'nin kubu bərabərdir A'nın kvadratı. Üzr istəyirəm, ben deyəsən səhv gördüm. Səhv görmüşəm. A üstə gəl 2B'nin kvadratı bərabərdir A'nın kvadratı üstə gələk 2 A, B üstə gələk B'nin kvadratı. Bu cür yazıblar, düzdür. Düz yazıblar, yoxsa səhv yazıblar. Baxın, bu ifadə nəyin kvadratıdır? A kvadratı, B kvadratı, A ilə B'nin hasilinin iki misli. Bu, A ilə B'nin cəminin kvadratıdır. Amma burada A ilə 2B'nin cəminin kvadratı verilib. Yəni, A ilə 2B'nin cəminin kvadratı nəyə bərabərdir? A'nın kvadratı üstə gələk 2AB'nin iki misli 4AB, üstə gələk 2B'nin kvadratı, yəni 4 vuraq B'nin kvadratı. Baxın, sol tərəf əslində bu ifadədir, sağ tərəfdə bu ifadədir. Yəni, bunlar gördüyümüz kimi bir-birinə bərabər deyillər. Deməli, hansı səhvlərin olduğunu müəyyən edin deyir. Əgər A üstə gələk 2B'nin kvadratının nəyə bərabər olduğunu soruşursa, təbii ki, bu A'nın kvadratı üstə gələk 2AB'nin 2 misli, yəni 4AB olmalıdır burada, üstə gələk 2B'nin kvadratı, yəni 4 vuraq B kvadratı olmalıdır. Amma burada elə yazmayıblar. İndi B variantına gəlin, baxaq. Deməli, B variantında da yazır ki, 2x çıx 3y'in fərqinin kvadratı bərabərdir. 2 vur x kvadratı üstə gələk 12xy üstə gələk 3 vuraq y'in kvadratı. Amma yaxınlaşdırın, baxın bir dənə. Baxın, 2x çıx 3y'in kvadratı nəyə bərabər olmalıdır? Birincinin kvadratı. 2x'in kvadratı nədir? 4 vuraq x kvadratı. Burada çıxmadır. Deməli, çıxaq. 2x ilə 3y'in hasilinin 2 misli. Yəni, 6xy'in hasilinin 2 misli. 12xy. Üstə gələk ikincinin kvadratı. 3y'in kvadratı 9 vuraq y kvadratı. Deməli, burada 2 yox, 4 olmalıdır. Sonra, burada müsbət 12xy yox, mənfi olmalıdır və burada 3 yox, 9 olmalıdır. İndi C variantına baxaq. Deməli, C variantında da yazır ki, M üstə gələk, yaxınlaşdırın bir cədənə, N kubunun kubu. Bərabərdir yazıb, M-in kubu üstə gələk 2 vuraq, M vuraq, N-in kubu üstə gələk 3 vur, M vur, N üstündə 6 çıx, N üstündə 9. Bu ifadə ümumiyyətlə nəyə bərabərdir? Birincinin kubu, yəni M-in kubu üstə gələk 3 vuraq birincinin kvadratı, yəni M-in kvadratı vur ikinci, yəni N-in kubu. N-in kubu ikincidir. Üstə gələk 3 vuraq, birinci vuraq ikincinin kvadratı. Birinci M-dir, ikinci N üstündə 3-dir. N üstü 3-ün kvadratı nə olacaq? N üstündə 3 vur 2, yəni 6. Üstə gələk ikincinin kubu, N-in kubunun kubu edəcək. N üstündə 3 vur 3, 9. Deməli, M kubu düzdür. Burada 2 yox, 3 olmalıdır, gördüyümüz kimi. Burada M yox, M-in kvadratı olmalıdır. Üstə gələk 3 düzdür, M düzdür. N üstü 6 düzdür. N üstü 9 düzdür, amma burada çıxma yox, nə olmalıdır? Toplama olmalıdır. Səhvləri göstərdik. C variantına baxaq. Deməli, C variantında yazır ki, 27 vur, A'nın üstündə 6. Üstə gələk 8 vur, B üstündə 9 bərabərdir. 3A üstə gəl 2B vur, 9 vur A kvadratı çıx 6AB üstə gəl 4 vuraq B kvadratı. Baxın,
Görev bu ifade neye beraberdir? 27 3'ün kvadratıdır. Özür istedim, kubudur. A üstü 6'daki A'nın kvadratının kubudur. Daha düzdür. Baxın, 3 vur A kvadratının kubu ne edəcək? 3'ün kubu 27. A kvadratının kubu A üstündə 2 vur 3. A üstündə 6. Üstə gələk. 8 2'nin kubudur. B üstündə 9'da B kubunun kubudur. Çünki 3'ü 3'ə vuranda 9 edir. Aha. Deməli, 2 ifadənin kubları cəmi nəyə bərabərdir? Onların cəmi ilə, yəni 3 vur A kvadratı üstə gələ 2 vur B kubu. Onların cəmi ilə, bunların cəmi ilə fərqinin natamam kvadratına bərabərdir. Fərqin natamam kvadratı nədir? Bunun kvadratı. Yəni, 3 vur A kvadratının kvadratı, 3'ün kvadratı 9, A kvadratının kvadratı A üstündə 2 vur 2, 4. Üstə gələk, bunların bir-birinə sadəcə hasili yox, üstə gələk yox, çıx. Çünki fərqinin natamam kvadratı, 3 vur 2, 6, A kvadratı vur B'nin kubu. Üstə gələk, 2 vur B kubunun kvadratı, 2'nin kubu, 2'nin kvadratı 4, B kubunun kvadratı B üstündə 3 vur 2, 6. Deməli, nə səhvdir? Burada 3 vur A kvadratı olmalıdır birincisi, 2 vuraq B kubu olmalıdır ikincisi, sonra 9 vuraq A'nın kvadratı yox, üstü 4 olmalıdır, çıx A yox A kvadratı, B yox B kubu və burada üstə gedək 4 B kvadratı yox, B üstündə 6 olmalıdır. Belə, səhvləri göstərdik. Hamısında birinci tapşırığımız bitdi. Lövhəni təmizləyib ikinci tapşırığımızı yazaq. Deməli, çalışma nömrə 2. Yazır ki, vurmanı yerinə yetirin. A variantına baxaq, amma istəyirəm aşağıdan yazım. Aşağıdan yazım gəlin. Deməli, buradan qeyd edirəm çalışma nömrə 2 olduğunu. Deməli, A variantı. B çıxaq 1, vuraq, B-nin kvadratı, üstə gələk B, üstə gələk 1, bərabərdir. Baxın, B ilə 1-in fərqi, bu da ki, B ilə 1-in cəminin natamam kvadratıdır. Çünki B ilə 1-in cəminin natamam kvadratı nəyə bərabərdir? B-nin kvadratı. Baxın, bunun natamam kvadratı nəyə bərabərdir? B-nin kvadratı. Üstə gələk B vuraq 1, yəni B. Üstə gələk 1-in kvadratı, yəni 1. Onda bu hasil B çıx 1 ilə B üstə 1-in natamam kvadratının hasilinə bərabərdir. Deməli, bu ifadə B-nin kubu ilə 1-in kubunun fərqinə bərabərdir. Yəni, B kubu çıx 1-in kubu. 1-in kubu da nə edir? 1. B variantına baxaq indi də. Deməli, 4 M çıx 3 vuraq N kvadratı vur 16 vur M kvadratı üstə gələk 12 M vur N kvadratı üstə gələk 9 vuraq N üstündə 4 bərabərdir. Fikir verin. 4 M ilə 3 vur N kvadratının fərqi, bu da görək 4 M ilə 3 vur N kvadratının cəminin natamam kvadratıdır yoxsa yox. Əgər natamam kvadratı olsa, onda bu düstur olacaq da 4 M-in kubu çıx 3 vur N kvadratının kubu olacaq. Baxaq. Həqiqətən də 16 vur M kvadratı 4 M-in kvadratıdır. Çünki 4-ün kvadratı 16, M-in kvadratı M kvadratı edir nə? 16 vuraq M kvadratı. Bu ikisinin bir-birinə hasili. 4 vur 3, 12 vur M vur N kvadratı düzdür. Yəni ki, burada ikisinin bir-birinə vurma hasilinin iki misli yoxdur. Sadəcə hasilidir. Na tamam kvadratda. Bir də ki, 3 vur N kvadratının kvadratı, 3-ün kvadratı 9, N kvadratının kvadratı N üstündə 2 vur 2, yəni N üstündə 4. Deməli, bu ifadə 4M ilə 3N kvadratının fərqi ilə onların cəminin na tamam kvadratının hasilinə bərabərdir. Deməli, nəyə bərabər olacaq bu? 4 M-in kubu çıxaq, 3 vuraq N kvadratının kubu bərabərdir. 4-ün kubu 64, vuraq M-in kubu çıx, 3-ün kubu 27, vuraq N kvadratının kubu N üstündə 2 vur 3, yəni 6. Belə. Lövhəni təmizləyib növbəti variantı yazaq.
İndi C variantına baxaq. Deməli C variantında 3 çıx D vuraq 9 üstə gələk 3D üstə gələk D-nin kvadratı. Baxın. Görək bu ifadə. Görürsünüz 3 çıx D. Görək bu birisi 3 ilə D-nin cəminin natamam kvadratıdır yoxsa yox. Əgər elədirsə deməli bu 3-ün kvadratı çıx 3-ün kubu daha doğrusu çıx D-nin kubu olacaq. Baxaq. 3 ilə D-nin cəminin natamam kvadratı nəyə bərabər olacaq? 3-ün kvadratı üstə gələk. Bu ikisinin bir-birinə hasili. Əslində kvadratı yox. 3 ilə D-nin cəminin natamam kvadratı nəyə bərabər olacaq? 3-ün kvadratı 9. Üstə gələk 3 vuraq D. Üstə gələk D-nin kvadratı. Həqiqətən də 3 ilə D-nin cəminin natamam kvadratı bu biri mötərizədir. Onda bu ifadə 3 çıx D vur 3 üstə D-nin natamam kvadratı. Onda bu ifadə 3-ün kubu çıxaq D-nin kubuna bərabərdir. 3-ün kubu 27 çıxaq D-nin kubu edəcək cavabımız. Ç variantını yazaq indi də. Deməli, Ç variantında 0 tam %64 vuraq x üstündə 12 üstə gələk. 0 tam %48 vuraq x üstündə 6 vuraq y üstündə 7 üstə gələk. 0 tam %36 vuraq y üstündə 14 vur. 0 tam onda 8 vuraq x üstündə 6 çıx. 0 tam onda 6 vuraq y üstündə 7. Baxın, bunun kublar fərqinin olub olmadığını necə yoxluyuruq? Belə qüvvətlər filan böyükdür. Ona baxmayın. Yəni çaşdırmasın o sizə. 0 tam onda 8 vur x üstü 6 ilə 0 tam onda 6 vur y üstü 7-nin fərqidir. Deməli, bu biri mötərizə onların cəminin natamam kvadratı olsa, bu kublar fərqi düsturudur. Gəlin baxaq görək. 0 tam onda 8 vur x üstü 6 ilə 0 tam onda 6 vur y üstü cəminin y üstü 7-nin cəminin natamam kvadratı nəyə bərabərdir? Birincinin kvadratı. 0 tam onda 8-in kvadratı nədir? 0 tam %64. X üstü 6-nın kvadratı. X üstündə 6 vur 2, 12. Üstə gələk. Bunların bir-birinə vurma hasili. 0 tam onda 8-i 0 tam onda 6-ya vursam. 0 tam %48 vuraq. X üstündə 6 vuraq. Y üstündə 7. Üstə gələk. 0 tam onda 6 vur. Y üstü 7-nin kvadratı. 0 tam onda 6-nın kvadratı. 0 tam %36. Y üstü 7-nin kvadratı. Y üstündə 7 vuraq 2. Yəni 14. Görürsünüz, baxın. 0 tam %64 vuraq. X üstündə 12. 0 tam %48 vuraq. X üstü 6 vur. Y üstü 7. 0 tam %36 vuraq. Y üstündə 14. Deməli, bu biri mötərizədə 0 tam onda 8 vur. X üstü 6 ilə 0 tam onda 6 vur. Y üstü 7-nin cəminin natamam kvadratıdır. Onda onların fərqi ilə cəminin natamam kvadratının hasilidir də bu. Onda bu kublar fərqi. Kublar fərqi düsturudur. Bunun kubu çıxaq bunun kubu. Yəni 0 tam onda 8 vur x üstü 6-nın kubu çıxaq 0 tam onda 6 vur y üstü 7-nin kubu. Bərabərdir. 8-in kubu 512-dir. Amma 0 tam onda 8-i də virgüldən sonra 3 rəqəm olmalıdır. 0 tam 1512. X üstü 6-nın kubu. X üstündə 6 vur 3. Yəni 18 çıx. 6-nın kubu. Deməli 36 vur 6. 216. 216. Amma 0 tam onda 6 olduğu üçün 0 tam onda 6-nın kubu 0 tam 1216 edəcək. Vuraq, y üstündə 7 vur 3, yəni 21. Belə. Lövhəni təmizləyib D variantını yazaq indi də. Deməli, D variantında mənfi 7P üstə gələk 5K vuraq, 27 vuraq K-nın kvadratı, üstə gələk 35 PK, üstə gələk 49 vuraq P-nin kvadratı bərabərdir.
Gəlin belə yazaq. Birinci müsbəti yazaq, 5K-nı yazaq. Ondan sonra 7P-ni yazaq, mənfi 7P-ni yazaq daha doğrusu. Ardını da yazaq 25. Baxın, 25 vuraq K kvadratı. Belə göstərəcəm. 25 5-in K kvadratı da K-nın. Bu nədir? 5K-nın kvadratı. Üstə gələk. Buradan gəlin 5K-nı ayıraq. 5K vuraq 35, 5 ilə 7-nin hasili idi. 5-i yazdım, 7 qaldı. 5K vuraq 7P. Üstə gələk. 49 7-nin kvadratıdır. P kvadratı da P-nin kvadratıdır. 49 vuraq P kvadratı olacaq. 7P-nin kvadratı. Baxın. 5K ilə 7P-nin fərqi. 5K ilə 7P-nin cəminin natamam kvadratı. Deməli, bu ifadə 5K-nın kubu çıxaq 7P-nin kubuna bərabərdir. Düzdür. İndi bu ifadənin nəyə bərabər olduğunu yazaq. 5-in kubu nədir? Deməli, 5-i 5-ə vursam 25, 25-i 5-ə vursam 125 vuraq K-nın kubu. Çıx. 7-nin kubu. 7 vur 7, 49, 49-u 7-yə vursam 343 vuraq P-nin kubu. Belə. Lövhəni təmizləyib sonuncu variantı da yazaq. Deməli, Y variantına baxıram. 4-də 1 vuraq X üstündə 6. Üstə gələk 6-da 1 vuraq X kubu vuraq Y üstündə 4. Üstə gələk 3-də 1 vuraq Y üstündə 8. Mötərizəni bağladım. Vuraq mötərizə daxilində 2-də 1 X kubu çıxaq 3-də 1, Y üstündə 4 bərabərdir. Baxın, mən bunun kublar fərqi olub olmadığını yoxlayacağım. Bu 2-də 1 vur X kubu ilə 3-də 1 vur Y kubu, Y üstü 4-ün fərqidir. Deməli, bu bir mötərizə onların cəminin natamam kvadratı olsa bu kublar fərqidir. Gəlin, yoxlayaq. Bu ikisinin cəminin natamam kvadratı nə olacaq? Baxın, 2-də 1 vur X üstü 3-lə 3-də 1 vur, Y üstü 4-ün cəminin natamam kvadratı nəyə bərabər olacaq? Bunun kvadratı. 2-də 1-in kvadratı 4-də 1, X kubunun kvadratı X üstündə 3 vur 2, 6. Üstə gələk onların bir-birinə vurma hasili. 2-də 1, 3-də 1-ə vursam 6-də 1, X kubu Y üstü 4. Üstə gələk 3-də 1 vur Y üstü 4-ün kvadratı. 3-də 1-in kvadratı 9-də 1, Y üstü 4-ün kvadratı Y üstündə 4 vur 2, 8. Baxın, 4-də 1 vur X üstü 6, bu eynidir. 6-də 1 X kubu Y üstü 4, bu eynidir. 9-da 1, məyəqin səhv yazmışam. Yox, səhv yazmamışam, düz yazmışam. Burada 100% 9-da 1 yazmaq istəyiblər, amma səhv düşüb. 9-da 1 olmalıdır. 9-da 1. Əslində 9-da 1 olmaya da bilər, yəni 3-də 1 də ola bilər. Amma ki, yəni olmayanda necə edəcəyik? Bu artıq düstur olmur, vurub açırıq da. Çox hədlinin çox hədliyə vurulmasını bilirik. Amma ki, mövzu kublar fərqidir. Yəni mövzuya uyğun olaraq burada 9-da 1 yazılmalı idi. Yəqin elə yazmaq istəyiblər, amma mexaniki olaraq səhv düşüb. Amma bu şəkildə verilməsi səhv deyil təbii ki. Yəni 3-də 1 də ola bilər. Sadəcə vurub açmalıyıq onda. Amma burada mövzuda məqsəd düsturu tətbiq etmək olduğu üçün biz bunu 9 fərz eləyib yazaq. Onda bu olacaq 2-də 1 vur x kubu ilə 3-də 1 vur y üstü 4-ün fərqi ilə onların cəminin natamam kvadratının hasili. Nəyə bərabər olmuş olacaq onda bu ifadə? Kublar fərqinə. Nəyinə nəyin kubları fərqi? Bunun kubu çıx bunun kubu. Yəni 2-də 1 vur x kubu bunun kubu çıx bu birisi. Yəni 3-də 1 vur y üstü 4 bunun kubu bərabərdir.
2 de 1'in kubu. 2'nin kubu 8. 1'in kubu 1. X kubunun kubu x üstünde 3 vur 3. 9. Çık. 3 de 1'in kubu. 3'ün kubu 27. 1'in kubu 1. Y üstü 4'ün kubu. Y üstünde 4 vurak 3. Yani 12. Cevabımız 8 de 1 vur. X üstü 9. Çık. 27 de 1 vur. Y üstü 12 etmiş oldu. Belə. Ümumilikdə səhifə 135-də olan mövzu izahımız və tapşırıqlarımızın izahları oldu. Bu qədər. Növbəti video dərsimizdə də tapşırıqlarımızı qaldığımız yerdən davam edəcək hələlik.